Prezident İlham Əliyevin Dağlıq Qarabağ münaqişəsinin həlli üçün qatıldığı Paris görüşü barədədir. Azərbaycan Prezidenti münaqişənin həlli üçün getdiyi Fransadan bugün geri dönüb. Görüş barədə geniş təfərrüatlar açıqlanmasa da xəbərlərdə xırda razılaşmaların olduğunu görürük. Hansı razılaşmalardan söhbət gedir? İlkin Kərimov Paris görüşünün detallarını göstərməyə çalışacaq. Yenisey sarayında Ermənistan-Azərbaycan Dağlı Qarabağ danışıqlarının bəzi detalları məlum olub. Frans Pres yazır ki, Parisdə Qarabağ danışıqlarında əla atmosfer olub, lakin müzakirələr müsbət nəticə verməyib. İrəliləyişə nail olmaq üçün böyük sülh sazişinin hazırlanması təklif edilib. Fransa dövlət başçısı Prezident İlham Əliyev və Serj Sarkisyanı Azərbaycan və Ermənistan əhalisini sülhə hazırlamaq üçün siyasi iradə nümayiş etdirməyə çağırıb. Status-quo-nun qəbul edilməzliyi vurğulanan danışıqlarda Dağlı Qarabağ münaqişəsinin beynəlxalq hüquq prinsiplərinə hörmət və Minsk qrupu həmsədrləri tərəfindən müəyyən olunmuş təməl prinsiplər əsasında danışıqları intensivləşdirmək qərarı alınıb. Prezidentlərin görüşündə azərbaycanlı girovların məsələsi də müzakirə olunub. Görüş günü Ermənistanın saxta məhkəmə qurması da elə-belə deyildi. Soçi danışıqlarında müzakirə predmeti olan kəlbəcərli girovların məsələsi ilə bağlı bu dəfə az da olsa irəliləyiş var. Yenisey sarayının rəsmi açıqlamasına görə Azərbaycan və Ermənistan prezidentləri Beynəlxalq Qırmızı Xaç Komitəsinin himayəsi altında münaqişədə itkin düşmüş şəxslər haqqında məlumat mübadiləsi aparmaq barədə qərara gəliblər. Politoloqlar Paris görüşünü qoşun Onların təmas xəttində artan gərginlik fonunda danışıqları yenidən bərpa etmək baxımından effektiv sayırlar. Amerikalı həmsədr James Warlick Twitter səhifəsində yazır ki, Azərbaycan və Ermənistan prezidentlərinin Paris görüşü irəliyə doğru müsbət addımdır. Rəsmi İrəvan da görüşlə bağlı açıqlama yayıb. Ermənistan Xarici İşlər Naziri Elvad Nalbadyan prezidentlərin görüşünü faydalı və konstruktiv sayıb.